Növbəti evimizin çəkilişidir. Ki ev proyektidir. Bax, bura giriş. Bura yataq otağın biridir. Birinci yataq otağımız. Və nəzərinizə çatdıraq ki, burada nələr var, hamısı da üstündə qalasıdır burada. Bütün mebellər. Bura kuxnadır. Belə geniş kuxnası var. Baxın. Buradan da kuxnadan çıxışa balkon çıxışı var. Görürsünüz, belə balkon da var. Burada kombi də qoyulub. İkinci mərtəbədə yerləşir. Bura hamam. Burada tuvalet. Bura kaldırdı, yığılan şkafdır. Çox gözəl remontu var. Bura ikinci yataq otağımız. Yenə də deyirəm, otaqlarda nə varsa hamısı qalacaq. Qiymətdə əvvəlini deyim, 192 minə. 192 minə qiyməti. İkinci mərtəbədir. Neapol Kruqun yaxınlığında. Əhmədli Neapol Kruqun ətrafında. Bu da zaldır, üçüncü otağımız. Yenə deyirəm, hər şey qalacaq yerində. Bu da zalımız. Qiyməti 192 minə. Ki proyekti Neapol Kruqunun ətrafı.